Ukrayna artıq Rusiyanın onun ərazilərinə təcavüzünün 8-ci günündədir. Ukrayna xalqı bütünlüklə silaha sarılıb, işğalçıya qarşı vuruşmaqdadır. Görüntülərdə isə xaricdə yaşayan Ukraynalı gənclərdir. Onlar ölkəyə qayıtmağa tələsirlər, orduya yazılıb, düşmənə qarşı vuruşacaqlar. Якщо захищати, якщо всі втечуть, то що потім просто прийде їх? Ні. Ой, Михайло! Пускай корабль, дякую, а? А!